Smartfonun ekranına yerləşdirdiyiniz divar kağızı mütləq şəkildə əhvalınıza da öz təsirini göstərir. Telefonun arxa fonuna yerləşdirmək üçün özünə məxsus, xüsusi və keyfiyyətli şəkillər axtarırsınızsa, bu həftə haqqında danışdığımız tətbiq tam sizin üçündür. Azercell-in təqdimatında Tech Tips rubrikasını izləyirsiniz. Azercell, rəqəmsal dünyanı yarat. Wally-dən istifadə son dərəcə sadə və asandır. Əsas ekran açılan kimi tətbiq sizə müxtəlif kateqoriyalar üzrə seçimlər təqdim edir. Özünüzə uyğun kateqoriyaya daxil olduqdan sonra burada müxtəlif dizaynerlərin işləri sıralanır. Burada həm ən son əlavə edilən şəkilləri, həm də ən populyarları ayrı hissələrdə görüntüləyə bilərsiniz. Divar kağızı kimi istifadə etmək istədiyiniz şəklin üzərinə sıxıb, Set as a wallpaper hissəsinə toxunmağınız kifayətdir. İstəsəz, sadəcə download düyməsi ilə şəkli smartfonunuzun yaddaşına köçürə bilərsiniz. Tətbiq daxilində bəyəndiyiniz dizaynerlərin hesablarını izləyə, onların yüklədiyi şəkillərdən anındaca xəbərdar olmaq mümkündür. Eyni zamanda tətbiqin axtarış bölməsindən spesifik mövzularla bağlı axtarış edib tam axtardığınız nəticələri də görə bilərsiniz. Onu da nəzərinizə çatdırım ki, tətbiq 644 min istifadəçinin səs verməsi nəticəsində 5 üzərindən 4.9 ulduz göstəricisi ilə Play Store-un ən yüksək reytingə sahib tətbiqlərindən biridir. Bəs siz divar kağızları üçün hər hansı servisdən istifadə edirsinizmi? Əgər edirsinizsə, rəy bölməsində istifadəçilərlə bölüşün. Videolarımızı bəyəndiyiniz halda isə YouTube kanalımıza abunə olmağı və Instagramda bizi izləməyi unutmayın. Hey, bir də salam! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.